Salam əziz dinləyicilər. Qalxanları və əzin xəstəliklərini tədqiq edərkən istifadə olunan laborator müayinələrindən biri də antiserlərdir. Bizim xəstələr çox vaxt müraciət edirlər. Biz antiserləri yoxlamışıq, çox yüksək çıxıb və buna görə böyük narahatçılıq keçirirlər. Ümumiyyətlə, antiserlər nədir? Bizim immun sistem görür qalxanları və əzi, onu tanımır və ona qarşı əks cisimlər hazırlayır. Həmin əks cisimlər, yəni antiserlər, qalxanvari vəzinin toxumasının zədələnməsinə səbəb olur. Əslində qalsa antiserlər bir diaqnostik göstəricidir. Yəni, müalicə tələb etməyən göstəricidir. Əvvəllər antiserləri müalicə edərkən, hətta qarmonlardan, plazmafarezdən, immunomodulyatorlardan istifadə olunurdu. Ancaq hal-hazırda sübut olunub, çox sayılı təhqiqatlar göstərir ki, bu müalicələrin heç bir rolu yoxdur. Yəni, biz plazmafarez etdik, antiserlər normaya düşdü. Bir müddətdən sonra immun sistemimiz təkrar bu antiserləri sintez etmiş olacaq. Sizdə antiserlər yüksək olması aşkarlanıbsa, sadəcə qalxanvari vəzin qarmonları yoxlanmalıdır. Qalxanvari vəzin qarmonlarında və yaxud UZİ-də qalxanvari vəzin böyüməsi müəyyən edilirsə, yalnız bu zaman müalicə tələb olunur. Qalxanvari vəzin antiserlərini izləmək, dinamikada baxmaq, müalicə fonunda azalıb və yaxud artmasına baxmaq bu da mənasızdır. Çünki sizin antiserlərin miqdarının artması və yaxud azalması sizin aldığınız müalicədən asılı deyil. Və həm də qeyd etməliyəm ki, ümumiyyətlə, sağlam insanların 20%-i antisel daşıyıcılardırlar. Yəni, bunlarda antiserlər yüksək müəyyən olunur. Lakin ultrasəs müayinə zamanı və yaxud qarmonal müayinə zamanı heç bir dəyişiklik aşkar olmur. Antiser daşıma heç bir müalicə tələb etmir. Ona görə, əziz dinləyicilərim, əgər siz hər hansı bir müayinədən keçdikdə, sizin müayinələrinizdə yalnız antiserlərin yüksək olması aşkarlanırsa, buna narahat olmaq lazım deyil. Bu sadəcə diaqnostik meyardır və heç bir müalicə tələb etmir.